mənə müəllimlik etdiyini deyənlər çox olsa da... Rəşad qədər eləyən olmayıb. Ona görə, ona görə mühafizəçilərlə gəzirəm ki... Onlara ehtiyacım yoxdur. Necə yəni? Belə bir məntiq var. Görmürsən, gülə-gülə gəzirəm. Necə? Görmürsən, gülə-gülə gəzirəm. Yəni, bir zarafat üçün elədim bunu, yoxsa necə? Yox, yox, orada hamısın. Yeri gəlmişkən, təqdim edin ikili ekranda həmən görüntünü. Gəlin o görüntülərdə bir baxaq sonra rəy bildirir. Yəni, yaxınlaşanlar mı çoxdur, yoxsa əksinə... Yox, bəcə bir görüntü, əvvəllər, mən sizə danışıram 2007-2008-ci illərdə müğənnilər, hətta o vaxt çox məşhurlaşmışdı onun elə gəzici Hüseyin Dəri, Allah rəhmət eləsin, onun mühafizəçilərinin getməsi, Şafa stadionda böyük konsertlərdə o mühafizəçini bıçaqlamışdılar hətta. Yəni, bu çox böyük səsküyə səbəb olmuşdu və tüm müğənnilər demək olar ki, mühafizəçilərlə gəzirdi. Bir dən baxın monitorda. Hə, belə ekrana da baxalım. Yəni, məclisə zarafat üçün etmişdiniz, yoxsa? Allah şahiddir ki, bizim ümumiyyətlə o məsələdən xəbərimiz yox idi. Bu təşkilatçılar bu şeyi düzüb qoşmuşdular. Biz o konsertə gələndə o mühafizəçiləri gördük orada. Burada konsertə gəlirsiniz. Bəli, konsert təşkil eləmişdilər bizi üçün, bir meyxana konsertə. Yəni, orada tək Balali yox, Ruslan da. Hamımız mühafizə ilə çıxmışlar. Bəs niyə Balalinin görüntüsü? Balalinin orada o gülə-gülə gəlməyi Balalini orada gülə-gülə gəlməyə ki, yəni mühafizə hiss edəmir güya. Mən orada mühafizə, elə bir ki, bunlar hamısı gəldi o mühafizə. Həm də gözəl görüntü var ikinə, iki adam, bir arıq adam. Mən bir sən niyə görüntü? Gör, deyir, niyə o görüntü yayılıb? Çünki iki dənə böyük adam, bir dənə arıq adam. İki dənə böyük adam, bir dənə arıq adam. Maraqlanılmışdı yəni. O yəni ki, o konsertə təşkilatçılar düzüb qoşmuşdurlar. Biz oradan bilmirdik. Biz artıq səhnəyə dəvət eləndə bilirdik ki, yanımızda iki dənə qardaş gedir. Əslə konsertdə bu normaldır da, məşhurlar. Yəni, görüntü kimi də gözəl görünürdük. Yəni, onlar bir maraq qatmışlar. Onlar deyək ki, məsələn... Bəs niyə heç kimi yoxdur oradan yalnız sənin bu görüntülərin? Yəni, zaten bizim mühafizəsiyə ehtiyacımız olsun. Çünki biz hər gün xalqın içində, 500 nəfərin, 600 nəfərin, 1000 nəfərin içində insanların Elə arası ilə belə keçib gedirik, yəni hamilə görüşürük, salamlaşırıq. Bir gün Röyə Ayxanla düet oxusaydım, oxuya bilsəm və yaxud da. İnşallah mənim üçün bir başqa cığır olar. İstəyirsiniz bunu? Heç təklif eləməmişsiniz yoxsa? Çox istəyir Röyə Ayxanla. Hələ ki, təklif olunmayıb özünə, çünki burada dördə bilirik ki, burada dördə. İnşallah ki, gələr, qismət olsa, qarşılıqlı razılıq olsa, əlbəttə ki, Mən, yəni, qulaq asıramına bir az mən oxumağınıza doxuyanda fikir verirəm ki, o səs tembirlərimiz uyğun gəlsin və o səs tembiri var onda. Və siz necə düşünürsünüz? Siz təklif edəcəksiniz, qarşı tərəfi nə deyəcəksiniz? Oxunmasa da sağ olsun, oxusa burada nə var? Yox, siz necə deyirəm? Mən ilişkilərdən tanı adam deyirəm. Yox, əstəğfurullah, mən Balalinin necə sadə, səmimi, saf bir insan olduğunu bilirəm. Sadələv yox ha. Sadələ başqa şey. Sən səmimi adamsan da. Misal deyirəm, Kənan Bayramova zəng eləyə bilərdi. Efir vasitəsilə də Kənan Bayramova salamlayıram. Biz bu layihəni quranda bərabər hazırlamışıq. Bəli, Kənan Bayramova zəng eləyə bilərdin, təklifini edə bilərdin və yaxud da... Yox, ümumiyyətlə, bir sən necə oldu? Niyə bu efirdən çıxdı? Mənə sual verdilər ki, kimi ilə oxuyarsan. Mən də onun ilə səs tembirlərim daha çox və mən qulaq asıram onun mahallarına da, etiraf edirəm, burada nə var? Bəyəm ki, 2-3-dən müğənnilər var ki, biz hamımız qulaq asırıq olaraq. Yəni, mən dedim ki, o ilə oxuyaram və bunu bir az deyiniz, axıran mühabisə ilə bunlar da gəzirlər. Adaşım verdi də o sualı bunu. Amma o bir xəyal olaraq qaldı, reallıqda nəfəslə oxumuşdur. Xəyal olaraq, yox, nəfəslə ondan qabaq oxumuşdur. Ümumiyyətlə, nəfəslə duet oxumamışam. Heç bir zaman duet oxumuyublar. Nəfəslə heç vaxt duet oxumuyublar, o düzəlməkdir. Bir dənə bax, onun açıqlamasını tam verir. O elə bir günə ki, iki dənə mahnıdır. Götürüblər, necə maşıqları üzərlər papurunu? Ayrı-ayrı, o ayrı bir mahnıdır. Amma ikiniz eyni səhnəni almışsınız da. Sonradan olub da. Həmən o verilişdə mən də olmuşam, o da olub. O düzəldən uşaqlar, indi mən elə onu düzəldəndən sonra uşaqlarla bir yerdə işləyirəm. Məsələn, Elbir qardaşımız var, mən buradan salamlayıram, Nizad dostumuz, Rauf, əziyyət çəkiblər. Elə montaj eləyiblər ki, olan işləri o qədər xoşuma gəldi ki, mən bir komanda olaraq olarla, mənim YouTube-ma da daha olar baxırlar, mənim Instagram səhvində baxırlar. Klip deyil, deyirəm, həmən verilişdə bizdə olmuşuq. Orxan mənim. Yəni ki, Balalinin nəfəsdə olmağı ancaq montajın ola bilər, realda olmaz. Realda ola bilər, bir də görərsən, elə bir mahnı olar ki, yazan ancaq nəfəsdə səsləyir. Eyni mahnı olur, məclislərdə toylarda oxuyublar da bir yerdə.
Bir de görürsün ki, öyle bir mahnı olar ki, yazarsan, ümumiyyətlə mahnıdan çox şey yazsın. Yani bir işe peşekar kimi yanaşmak lazım. Mən görürüm ki, bu mahnıya Nəfəs xanımın səsi uyğun gəlir, çağırırım ki, Nəfəs xanım oxusun. Məsələn, mən bugün fikrimdə o demək deyil ki, hər hamı istəyərdi, məsələn, mən gedim plankeslə oxuyum. Elə deyil, əsas mahnıya uyğun olmalıdır, səs tembirlər uyğun gəlməlidir, hər mahnının öz xarakteri var. Ya, dünən biz verilişdə Tərlan Noxanlı qonağıydı və burada qəribə bir anlaşılmazlıq olub, efir vasitəsilə söyləmək istəyirəm. Orada Tərlan Noxanlı'nın duet oxumağı Nəfəslə danışıldı ki, belə bir variant istək ola bilərmi? Və o anda aparıcımız Aysel Nigar Şabanovanın adını çəkdi. Niyə? Çünki Tərlan Noxanlı ilə duet oxuduğuna görə. Müəyyən sosial şəbəkələrdə paylaşılıb, baxdıq bizim. Çox partlayış bir xəbər kimi partladı və əsla bütün jurnalistlərə də təşəkkür edirəm. Yazırlar, diqqətdə saxlayırlar. Amma bir yanlışlıq var. Nəfəslə Nigar Şabanovanın şəkli var idi monitorda, yəni yazının üzərində. Bu düzgün deyil. Nə Nəfəs Nigar xanımla bağlılığı yoxdur, nə Nigar xanımın Nəfəs xanımla. Həm də onlar ayrı-ayrı janrlarda oxuyurlar. Və Nigar Şabanova Respublikamızın əməkdar artistidir. Muğam ustasıdır, xanəndədir. Bəli, xanəndədir, sənətkardır, insan Leylini oynayıb. Dünyada Azərbaycan muğamını təmsil edir. Heç bir zaman Nəfəs elə bir insandır ki, mən şəxsən tanıdığıma görə deyirəm, elə bir insandır ki, əsla sənətkara, xanəndəyə, özdə Respublikanın əməkdar artistinə bir söz desin, elə bir şey yoxdur. Nə də Nigar bir söz deməz, üzr istəyirəm. Sənət başqa şeydir, sadəcə Tərlana sual verildi. O da anında cavab verir, Nigar Şabanovanın adı çəkildi. Anında dedi ki, Nəfəs ara. Mən elə başa düşdüm ki, baxanda Tərlan sadəcə fikrini tam düz çatdıra bilmədi. Başqa şey deyil. Eyni şey də Tərlan mənə dedi. Verilişdən sonra dedi ki, mən orada fikrimi düzgün çatdıra bilmədim. Amma Nigar Şabanovanın efir vasitəsilə də salamlayıram. Respublikamızın əməkdar artistidir. Nəfəsi də salamlayıram. Amma anlaşılmazlıq oldu. İkisinin adı bir yerdə nə çəkilmədi, nə ümumiyyətlə müzakirə olunmur ikisi bir yerdə. Çünki hərəsinin janrı ayrıdır, müqamımızdır, sadəcə Nigar xanım Tərlanın oxuduğuna görə orada adı çəkildi. Sadəcə birdən Tərlan cümləsi elə çıxdı ki, düzgün anlaşılmamazlıq. Ümumiyyətlə anlaşılmamazlıq olub orada. Nigar xanım da bizim dostumuzdur, Nəfəs xanım da bizim dostumuzdur, Tərlan da sənət yoldaşımızdır. Ümumiyyətlə mənə çox bu barədə suallar verirlər, duyet varsa. Əvvəllər deyirdin, amma duyet oxumaram. Nəfəs xanım, ola bilər ki, elə bir müqayənin olar ki, heç vaxt oynan duyet oxumaram. Siz adını çəkərsiniz onun, xanım olar. Mənim, məsəl üçün, sizin adını çəkərsiniz, mən heç vaxt ola bilərə heç vaxt oynan duyet oxumayayım da, yəni heç təsəbbürümdə o yoxdur, istəmirəm oynan duyet oxumaq. Amma o xanımın siz adını çəksəsiniz ki, oynan duyet oxuyarsa, oxumasın, deyərəm, oxuyaram. Bilsən, niyə görə? Çünki bizim kitabımızda, biz kişilərin kitabında yazılmayıb qadın qəlbinə toxunmaq. Axı, siz demişdiniz ki, mən heç vaxt qadınla duet oxumaram. Ad deməmiş də. Ad deməmişdiniz. Ümumiyyətlə, mən bir vaxtlar sırf dəyişmə deyirdim. Ümumiyyətlə, mən bir vaxtlar ancaq dəyişmə deyirdim. Və bütün təcrübəmi, bütün var gücümü qurmuşdum çadır toylarında, dəyişmə meyxanasında. Bugün mən dəyişmə meyxanasını çox yox, bugün mən meyxananı başqa səhvkidən göstərirəm. Bugün mənim daha getdiyim yolda duyet də ola bilər. Çünki əgər o mənə bir xeyir gətirəcəksə, mənim kariyeramda bir yeni cığır açıcaysa, oxuyacaq mı, yoxmuram ki. Tamam, növbəti cümlələri səsləndirim. Vüqar Əbdülov mənim üçün. Böyük deyir, kəndçimdir, ustaddır, sənətkardır. Açıqlama vermişdim. Əgər istəmirsənsə danışmaya bilərik. Böyükdir. Yox, bu açıqlaması səhv anlaşıldı, yoxsa... Böyük də, böyükün sözün qabağında sözü olmaz. Ondan sonra söhbət eləmişsiniz da. Yox, bizim kəmələmizin ən əsas odur ki, o məndən böyükdir, mən kiçiliyimi qoruyub saxlayıram. Ən birincisi də mənim üçün o mənim kəndçimdir, maştağalımdır. Neyin ki, maştağanı, nə də Azərbaycanı fəxri. Yox, belədir ki, Allaha şükür, salam mələklər yerindədir. Məncə də bu qar heç vaxt balalım istəyini istəməz. Yox, yox, əsla. O dedə xurda, mən atası ilə də... Davam elə, dedin canım. Yox, yox, əsla. Pislik mənasında demədi. Sadəcə, elə bilmək istəyirdim, ondan sonra münasibətlər necə olub.